Azərbaycanın ərazi bütövlüyü uğrunda bu gün informasiya cəphəsində də müharibə gedir. Xüsusən də sosial media platformaları Azərbaycan həqiqətlərini dünyaya çatdırmaq və Erməni tərəfinin yaydığı saxta xəbərləri ifşa etmək üçün döyüş meydanına çevrilib. Təkcə ön cəfədə deyil, informasiya cəphəsində də Ermənistanə qalib gəlməyimiz düşməni həyətləndirib. Ermənilər sosial şəbəkələrdə, xüsusən də Facebook, Twitter və Instagramda Azərbaycan dilində istifadəçilərin şəxsi profillərini və ya səhifələrini şikayət edirlər. Nəticədə profillər kütləvi bloklanır. Nəqliyyat rabitə və yüksək Texnologiyalar Nazirliyi də bununla bağlı Facebook şirkətinə rəhbərliyinə məktub ünvanlayıb. Qarabağ iz Azərbaycan platformasının üzünə mürsəli-mürsəli silsilə bildirib ki, sosial şəbəkələrdə blok olunmamaq üçün öncə paylaşımlara fikir vermək lazımdır. Məsələn, bəzən paylaşırıq, şəkildə qanş həcl olur və qarşı tərəf bunu şikayət edir və ə e, kan olduğuna görə Facebook avtomatik olaraq bunları bloklayır. Bəzən postlar paylaşırıq, hansısı deyirik ki, Ermənilər terrorçu terrorçudur. E, bu kimi paylaşılanda ermənilər millətçi e, faşizmə gedib çıxdığı üçün e, bu cür postlar bloklanır, amma Ermənistan terrorçu dövlətdir kimi paylaşımlarımızda heç bir problem ola bilməz. E, bundan əlavə olaraq e, nə etməliyik ki, e, Facebookun bloklanmasının qarşısını ala bilək? İkili doğrulamadan istifadə eləməliyi, e, bu zaman Facebook-umuzu nömrəyə bağlayırıq və biz hər dəfə Facebook-a -da daxil olduğumuzdan e, telefonumuza mesaj gəlir və o kodu yazdıqdan sonra açılır. Bir qrup gəncin yaratdığı Qarabağ iz Azərbaycan platformasının da məqsədi informasiya müharibəsində aktiv iştirak etməkdir. Bu gənclər sosial şəbəkələrdə dünyanı Qarabağ və Azərbaycan həqiqətlərindən xəbərdar edirlər. Ermənistanın Azərbaycanın qarşı hücumunu beynəlxalq səviyyədə işıqlandırmaq üçün ingilis dilində videolar paylaşır, vahid bir hashtag altında müxtəlif paylaşımlar edir və haqq səsimizi bütün dünyaya çatdırırlar. Biz CAS komandasının e, bir, digər bir layihəsi olaraq Azərbaycan əta qrupu yaratmışıq. Ermənlərin yaydığı yanlış məlumatlar və e, saxta informasiyalar hansı ki, bizim askerlərimizin və digər şəxslərin şəkillərini paylaşıb səfər informasiyaları verirlər. Bu kimi səhifələri bloklamaq üçün istifadə edirik. E, Bu günə qədər də e, uğurla alınıb. Bəs fəaliyyəti məhdudlaşdırılan profil və səhifələr nə etməlidir? Bloklanan sosial şəbəkə hesablarının yenidən bərpa edilməsi mümkünmü? Blokada düşmələrinin əsas səbəblərindən biri yazdığı kommentlərinin düzgün seçilməməsidir, hansı ki bəz kommentlər olur ki, Facebook alqoritması onu qəbul edə bilmir və bloka düşdükləri zaman da avtomatik olaraq öz profillərində və digər başqa böyük səhifələrin altında bloka düşmüşəm, məni blokdan çıxarın. nöqtə vergül atını deyə paylaşımlar edirlər. Bu tipli paylaşımlar ilkəncəcəm deyim ki, yanlışdır və heç bir bloka təsiri yoxdur. Blokdan əgər çıxmaq istəyirlərsə, Facebookun öz alqoritmasında orada report App problem bölməsi var, support bölümündə. Support bölümünə daxil olur şəxs əsl profilindən və report a problemə gedir və daha sonra continuous bölmə var. Həmin continuous bölməninə getdikdən sonra isə bloka düşdüyü hansı pro, hansı kommentə görə və yaxud da posta görə bloka düşdüyünü orada qeyd edir və Facebook daha sonra həmin bloka düşməni aradan qaldıra bilər. Twitterda spama və bloka düşməmək üçün diqqət etməli olduğumuz bir neçə məqam var. Küçdür. Bu məqamlardan biri 50 takipçi limitidir. Əgər spam olmamaq istəyiriksə minimum 50 takipçimiz olmalıdır ki, hashtaglarla dəstəyə qoşulaq. 50 takipçimiz yoxdsa yer bizim qruplarımız mövcuddur. Həmin qruplara daxil olaraq 50 takipçini artıra bilərlər. Qaraqöz Azərbaycan platformasının qrupları. 50 takipçidən sonraki Problemlərdən biri də çox zaman insanlarımız hazır mətnləri copy-paste edərək yapışdırırlar və hazır mətnlərin sayı çox olduğu zaman Twitter alqoritmi onu avtomatik bot kimi qəbul edir və bu profilləri spamlayır. Troll və ya bot kimi qəbul edərək spamlayır. Ekspertlər deyirlər ki, sosial şəbəkələrdə Azərbaycan dilli istifadəçilərə qarşı ikili standartlar tətbiq edilir. Profillərin məhdudlaşdırılmasında xüsusi qərəz hiss olunur. Bu səbəbdən də düşmənə bəhanə verməməli və paylaşımlarımızda çox diqqətli olmalıyıq. Fərəhəli Vəli sabir qızı Əminə Həsənli Sibisi